neçənci ilin mahnısı sən Allah? Alımlay, gülümlay, səknaday, qızılaylay. Sən oradan çıx, mən buradan. O mahnıdır. Sözlərin bilirsən. Bu da neçənci ilin pencəyidir sən Allah? İlə bir ki, 50 dəfə yumusan, geyimsən. Amma gözəl yaraşır. Aşıq, action və tərs. Sən aşıq döyüsən, sən instrumental ifaçısın. Musiqiçisən. Dünya səviyyəli musiqiçi. Üz ağarır, bığ ağarır, saqqal ağarır, amma başında heç dən yoxdur. Axşamınız xeyir olsun dostlar. Keyf əhvalınız necədir? Bugün ARB televiziyasında həftənin birinci günü. İş başındayıq. Allah Taala hər birimizi qorusun. Son vaxtlar çox belə insanları işləyirəm. Kimi ürəyində bizim dostumuz Əvəz biraz xəstələnib. Xəbərim var. Hə. Allah kömək olsun. Biraz naxoşlayıb. Əvəzin oğluna yığdım. Oğul da dedi ki, deyirəm, atava bax. Ata... Niyə Əvəz? Maşallah. Əvəz, aşıq mübarizə də biraz problem. Mübarizə də buradan şəfa diləyirəm. Mübarizdə bir balaca təziyi qalxıb, başına bir balaca o məsələ. Əlim deyib, biraz uyuşub. Allah kömək olsun. Havadan, sudan da elə belədir şey, mübarizə heç nə olmayacaq inşallah. Deyir, toylara da gedirəm. Dünən də getdim, bugün də gedəcəm sabah. Amma özüvə fikir verir, həkim nə deyir, ona əməl et. Həmin zaura baxanlar xoş əhvala gəlirlər. Bugün bizim verilişə ana-bala gəlirlər. O hansı ana-baladır? Anonslardan bilirsiniz. Rəqsanə qızı Aysu ilə bir yerdə təşrif buyuracaqlar. Və bugün kimlərin ad günüdür? Ad gününüz mübarək olsun. Təbrik edirəm. Özəl olaraq biz də bu rubrika, həmin ad günü olan kəsin bir şəkilini götürürsünüz, adını neçə yaşı tamam olur, bizim WhatsApp nömrəsinə, bu WhatsApp nömrəsinə göndərirsiniz. Biz də irəliyən dəqiqədə təqdim edirik. Özünü xəbər olmadan sürpriz eləyin. Albomdan bir şəkilini və yaxud da hansısa bir an əyləşiblər ad günü keçirən kəslərin şəkilini. Qaynananız, qaynatanız, nənəniz, babanız, valideynlərinizin ola bilər ad gününü edə biləcəyik. Nənələr, babalar, bugün onlar gözəl mahnı oxuyacaqlar, oynayın. Şıdırq oynayın, əl qaldırın, oynayın, süzün, gözəl ifalar sizin üçün olacaq. Və Rəqsanə, bura baxıram, Rəqsanə və Aysudan gələn o ifalar efir vasitəsilə, efir evrinizə də gəlib çatacaq, onda qalxacaqsınız, əl qaldırıb oynamağa. Rejissor, danışıram ki, gələ kranda, gəlin, gəlin, yaxın gəlin. Və bugün onlara sürprizim var. Qız burada bar-bar bağırırdı keçən dəfə ki, hay belə, o getsə, mən desəm də o getməz. Nələr-nələr, amma getdi. Nə hadisələr oldu, onu yaxşı bilirsiniz, indi özündən də gələndə soruşacağım. Beləliklə, Aysun gəlir, dostlar. Gecəmiz onun ifası ilə başlayır, ana hələ gözləyir. Gəlsin, gözəl bir ifa. Yaxşı qız eləyər. Axşamınız xeyr. Kişi deyil, xoş gəlmirsən. Xoş gəlmirəm. Təzə mahnı, Ağadadaş Ağayının repertuarı. Bəli, böyük sənət gəlmirəm. Öncə onu deyir. İcazə almışam, halallığını veribdir. Gözəl oxumusam, gözəl almış. Təşəkkür edirəm, inşallah ki, bəyənərsiniz. Bu sənin də artıq, nə tez, yox. İl, heç ol. Mənim deyil, amma Allah mənə də nəsib eləsin inşallah. İnşallah, da sən imkan verdin ki, nə yatdın, nə yuxu görəsən. Qismət, nə deyək, qismət. Heç, otur. Balaca, necəsən? Adın nədir? Adın nədir? Yaxşı. Yaxşısan, adın nədir? Melis. Melis? Ay, Melis. Kimin qızısan? Mamanın. Mamanın qızısan. Belə şeytan qız kimin qızı ola bilər? Zahar əminin qızı olursan? Ay Allah, çox istəyirsən əmini? Efirə gəlmək üçün deyirsən bunu, yoxsa? Bunu kim alıb? Baba, bu sep, qolbağını. Mama. Mama, donu kim alıb? Mama. Ayaqqabını kim alıb? Mama. Qardaşın var? Bacın var? Bir bu efirə bax da, bir efirə bax, belə. Nənəm var. Adı nədir nənənin? Nənə. Ha? Nənə. Nənədir, hə? Nənə sənə nə bişirir? Makaron. Makaron bişirir. Nənəyə deyə gecə yata bilmirsən, deyən ki, nənə mənə yumurta qayğanaq bişir. Qayğanaq bilirsən necədir? Necə bişirir qayğanaq? Belə yox, nə yox. Deyə görüm necə? Belə, belə, yağı tökürsən, sonra nə tökürsən? Duz. Sonra yumurtanı necə eləyirsən? Belə yumurtanı. Yox, yumurtanı çıx gelib, sındırırsan?
Sonra qaşıqla necə eləyirsən, göstər əlinlə. Necə? Deyirəm ki, tuzu yumurtaya tökürlər də, yağa yox. Mən yağa tökürəm. Necə elə yumurta pişirəlir? Hə, birinci yağı... Sən 100% pişirmişsən. Bir yumurta pişirirəm, bir yumurta pişirirəm. Yumurtanı özdə qoymuram. Yumurtanı yağa tökən kimi fırlayıram. Qoy əzik olsun, onda qəşəngdir. Sonra qapağını bağlayırsan, öz işi. Yox, qapağım olmaq yox. Belə-belə fırlayıram, fırlayıram pişənə qədər. Qarışıq olanda qəşəng olur. Sənin aratdığın var ki, belə ona görə boşadı. Keyf əhvalın necədir? Hər şey əladır, çox şükür. O nə idi, Firdo gün dedin, də belə gəldi. Oy, qız, səni mən... Qismət, nə deyə bilərəm ki? Mən bilirdim. Qismət. Sən dinş oturan qız deyilsən. Yox, mən, valla, məni tanıyan yaxşı tanıyır. Mən səhv eləyən qız da deyiləm. Qismət, alınmadı. Baxaq o görüntüyə, görən keçən dəfələ Firdə nə deyib? Nə deyib? Baxaq. Sən də ağıllı ol, ağıllı qız ol yanında qalsın. Dəlliyin tutur birdən, çılğınlığın tutur, onun sözünə də qulaq asma. Bilirsən, mənim həyat yoldaşım... Ailə saxlamaq asad bir şey deyil. Mənim həyat yoldaşım mənə o qədər sevir ki, get desəm də gedəsdir. Mənim. Yox, biz maşallah olsun, belə deyim, biz də oradan da sevərək ailə qurmuşuq. Yazıq da gətdin şu ailəmə, bu bəlaya niyə saldın? Valla, şovda deyil. Yox, şovda deyil, amma indi orada bir kadr var, belimi qucaqlayır. Mən o kadrı nətər başqa oğlundan çəkim. Həyat yoldaşını da. Ona görə də ancaq o səhət yoldaşını. Valla, qismət. Mən düşünmürəm ki, hansısa qadın xoşbəxt olduğu ailəni dağıdar. Demək ki, nəsə var idi ki... Günah səndə yox idi. Valla, məni tanıyan yaxşı tanıyır. Mən istəmirəm, heç bu vaxtda da danışım. Bunu gündəm də istəmərəm. Bir söz deyəcəm, ondan söhbəti bağlayacağım. Düzdür? Nə? Bir ay. Bunu dev əssalam. Neçə ay... Var idi elə bir şey, amma mən istəmədim olmağını. Mən yenə də bilirsən də ürəyimi. Qoy öpümüzün O rəqsanədə da az şey yoxdur. Yox, valla, burada mamalıq heç bir şey yoxdur. Valla, heç bir şey yoxdur. Neçə ay, 3 ay salacıydınız? Yox, mən yox. Salacıydınız deyəndə, yəni qanun var, qayda var, heç nə elə belə olmur. Demək ki, nəsə var imiş ki. Neçə ay demişdilər? Bir ay deyilmişdi, amma mən ərzəmi geri götürdüm, mənə yaraşmaz. Ona görə öptüm səni, sənə yaraşmaz o. Bunu gəlin maşın ola, oy Allah. Qaz 21-ə ya da qaz 24-ə. Beləcə... Qababa düşmə, biz də oturmuşuq, bəy gəlir. Yuxarı, yuxo. Düşmə, keç o tərəfə qız. Biz də gedirik qaz 21-də. Bu stol da qaz 21-də, bu stol da qaz 21-də. Mən də sürürəm, o tərəfə bax, ora bax, qız mənə baxma, açma. Gedirik biz də belə-belə, qaz 21-də. Sən də hə, oy sən ilan vursun, yalan söyləsən, eləsənsə. Valla eləyəm, ay tövbə, sən məni ki tanıyırsan zə. Zarafat eləyirəm. Valla. Anan har... Qaz 24, qaz 24-də gedirlər, uşaqlar olsun qaz 21-də. 21? 21-də də gedirlər, 24-də də gedirlər. Nədə? 31 də var idi, Əcəmi. Əcəmi, sən hansında gəldin? Gəldini. Sən də götürdün, apardın da xanımını. Harada? Hansı maşın idi səndə? Hə, reklam olacaq. Anan haradadır? Siz ayrı-ayrı yaşayırsınız yine? Yox, bir evdə yaşayır, sadəcə mən salondan gəlmişdim. O aradan, o evdən gəlir? O evdə hazırlaş gəlir, amma bir az bilirsiniz, bağda yaşayırıq deyə, bir az xaç var, yəqin ki, indi harada olsa çatar. O bizim bacında eşitdim, oxumağa başlayıb. O bir az tamam başqa janrda o ifa eləyir. Mən qulaq asmışam. Hə, o bir az başqa aləmdir. Bob, qaz 21-dən şürək balaca kuklanı. O vaxtlar, yadında doğrudan kuklalar... Aysun, indən belə nəyə inəyəcəksən? Nə fikrim var? Valla, bütün belə deyim də, fikrim işimdədir, bütün istəyim fikrim. Rəqsə davam edirəm, çünki konsert hazırlaşıram. Bugün rəqs olacaq? Bugün təəssüf ki, yox, çünki çatmadıq, ona görə uşaqlar da başqa tədbirlərdir. Bugün çox şeylər hazırlamışam sizə. Yalan deyirik. Keçən nəfər ətərlədinizsə, hələ də trenddəyik. Nə qədər vaxtımız qalıb, dostlar? Qoy mən o şiiri deyim, o qadın şiirini buna. Hazırdır mı? Verək. Bir hələ verməyin görək. Bir az ışıqlar qaraldım. Romantik dəqiqələ. Qoy özünə deyəcəm, yanına deyəcəm. Qız sənə bura dur, hələ gözləmə, niyəndə verərsən. Ay Allah, bu mənə qıdı. Qız uşaqlarını elə çox istəyirəm, getdik. Sən qəribə qadınsan. Nəfəsin od kimidir. Buz kimi görsənirsən. Sən öz dərdi bir yana... Hamının dərdini çəkən qız kimi görsənirsən. Sən qəribə qadınsan. Gözlərində həqiqət, dilində yalan yatır, ürəyində məhəbbət,
qoynunda ilan yatır. Sən qəribə qadınsan, yalandan dilin küsüb. Dudaqların öpüşmür, gözlərin açıq qalıb, kirpiklərin görüşmür. Özünü danlamaqla, ağlamaqla ötüşmür. Sən qəribə qadınsan, əməlin arzularla bir gün üst-üstə düşmür. Bir az da desem ağlayacaktı. Bunu mənə özel hazırlamışsın. Hə, sırf özel. Aslında şehrin bazı sözlerinde doğrudan da həqiqət var. Səttam yazıb. Səttam... Mən... Əməkdaşımız... Səttam Laçın, bizim əməkdaşımız yazıb. Ay, bir şehrin de deyəcəm biraz sonra. İkinci mən yaxşı tanıyım. Mən doğrudan da belə... Sarı simqət həmişə... toxundu. Həmişə mama deyər ki, sən doğrudan da qəribə bir uşaqsan. Oy Allah! Mənim heç vaxt nə dərdim, nə problemim olar, heç kim deməzsən, ürəyində qal. Mən hər şey içimdə yaşayaram. Bəzən xoşbəxt olmasam belə özümü xoşbəxt kimi göstərərəm. İstəmərəm mənim kədərimlə kimsə pis olsun və ya nəsə. Ona görə də heç vaxt heç də danışmıram. Həmişə qapalı bir qutuyam, belə deyək. Danışsam qırğınlar olar, danışmıram. Uşaq olsa saxlaya biləcəkdim mi? Yoxsa ananın üstü atardı, ana, alam, bax, nənəsisən. Belə deyim, Allah gələcəkdə övlad nəsib eləsin. Belə uzadırsan uşağı. Ay qız uzan görüm birə. Uzan söz deyirəm, nağıl deyəcəm. Ay Allah. Balazın, ay, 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 ay. Reklamlara, qızlara reklamlar. Qızım olsaydı belə saxlayardım valla. Əzizdir. Bax, nətər nazlandı. Ay, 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 Peki sevdiklərimiz hər zaman yanımızda olsun. Valideynlərimiz yanımızda olsun. Belə deyirsən, niyə olmur? Valla mənim sevdiyim hər kəs yanımdadır. Ən önəmlisi dostlarım, ailəm yanımdadır. Qalan da heç kim lazımdır. Məhtər dedim. Yaxşı demədin. O yaldan məktəb ləvazimatlarını verək balacıya. Aysu xalan qalacaq burada, sən gedəcəksən. Bax, bu çantanı verirəm sənə. Özün boyda deyilə. O yaldan. Ay Allah. Bunu da belə eləyək. Oxay. Gəl öpüşək. Oxay. Sən də zarəmli. Oxay, baldadır. Get. Get. Kukla kimi uşağı şirəvdən qaçdı elədi. Səmimi söhbət eləyəcəm anan gələnə qədər. Aha. İmtihan istəsən elə bil ki, suallara cavab verəcəksən. Yarəb. Aysun. Haycan. Mən bilirəm ki, biz dostluqla, yəni sən mənə çox... Narahat olma, elə suallar olmayacaq. Müğənliyə kim dedi? Rəqsanə dedi? Yox. Başda oxumağa? Yox. Mənim uşaqlıqdan həvəsim var idi. Sən uşaqlıqdan görmüşdüm, sən dizayner. Biraz belə dedim, həvəsim var idi. Ekrana, nə bilim, səhnə sevirdim. Sonra papa dedi ki, qızım, mən sənə arxandayam, baxıram, səni də alınır. Amma şükür bugünə, bugünkü gün hər şey çox yaxşıdır. Maşallah olsun. İşim, gücüm, ağlım yerində. Maşallah olsun hər şey. Bir səhv hərəkətim yox. Yəni. Dünya... Vejmə döy. Vejmə deyil, ha? Doğrudan. Valla çox yaxşıyam, Zavr. Olmadığım qədər. Yaxşı ki də belədir. Amma bu evliliyinizə Rəqsanə nəsə narazı idi və üstündə də dayanmadı, ha? Necə oldu bu kinonun əvvəli danış, axırında bilirik? Valla bu kino falan deyil idi. Bildiyin, yəni mən belə deyim də, biz də oradan da, yəni bu ailə idi, yəni. Burada bəziləri deyir ki, bir dənə bunu deyəcəm, bəziləri deyirlər ki, zaten bu... Şuna da real həyatdan götürülür də, rəhmət. Bəziləri deyirlər ki, bəs bu zaten üzr istəyirəm, belə fiktivni bir toy uydu, zaten belə olacaqdı. Amma düşünmürlər ki, bu elə bir şey olsaydı, mən bunu heç bitirməzdim ki, hər kəs işini elə edə bilərdi. Fiktivni o qədər şeylər var ki. Yəni, mən onu edəsi bir qız da deyiləm. Mənim ona ehtiyacım yoxdur. Duyurdu səni doğrudan da, əl qaldırdı. Danışmaq. Sən mənim canım. Valla istəmirəm. Onu de bir dən mənim qulağıma. Səsini azaldın onu, bir dən söz soracaq. Zaur, valla danışmaq istəmirəm. Valla səsini azaldın. Zaur, yox. Söndürün tip mikrofonları. Zaur, sən hər şey bilirsən də nə olar? Mən danışmaq istəmirəm o haqda ümumiyyətlə. Belə deyim, Allah bütün qızlarımızı xoşbəxt eləsin və arzu edirəm bütün xanımlara ki, həyatındakı insanı doğru seçsinlər. Başqa da heç nə danışmaq istəmirəm. Qismət. Allahın yazısıdır. Birinci də alınmadın, deyirsən, ikinci də, üçüncü də. Yox, üçüncü falan istəmirəm. İkinci yəni. Deyil. Valla, nə yalan deyim, qismət Allahın yazısıdır. Olarsa da, yəni mən ailə istəyən insanam, ailə sevən insanam. Olarsa da, olar, olmasa da. Amma övlad istəyərəm, təbii ki. Ümumiyyətlə,
müğənnilər haqqında söz söhbətlər, ümumiyyətlə ifrə adamlar haqqında söz söhbətlər çox olur. Bəlkə kişinin qulağına gəldi, çatdı. Ümumiyyətlə ad çəkməyək nə olar? Yaxşı, Məmmədin qulağına gəldi, çatdı. Yox, mənim haqqımda nə var ki, nə çatsın? Məni valla tanıyan, gözəl tanıyır. Amma istəməyənlər çox da xəsəndə. Yerə deyirəm, bizim aramızdakı söhbət bambaşqa bir söhbət idi. Nə mənim haqqımda, heç kim... Çoxları sevindi mi sənin bu cürə ayrılmaqla? Ola bilər, ola bilər. Mən sadəcə buradan məni qınayan hər kəsə deyirəm ki, yaşadığımı yaşasınlar. Başqa da işinə demirəm. Bəzi qadınlar deyir, mənim ürəyimdən su içəsə nə deyilə bitər? Ay, sağ ol. Belə bir şey deyil, var. Yaşadığımı yaşasınlar, inşallah onu da anlayalım. Dözdün, dözdün neçə il, neçə il olduq, bir ilisi olmadı. Belə deyim, toplam, yox, Zaks-la elə oldu da, amma toplam 2 ilə yaxın idi artıq. Qismət. Mən ona da həyatında arzu edirəm ki, hər şey ürəyincə olsun. Mən bir də var, radio efirdə mövzu qoymuşdum ki, niyə ayrılanda dava ilə, şava ilə olasan? Dost kimi. Bəli, bəli, mən də onun tərəfdarıyam. Ona gördüm, ümumiyyətlə, heç vaxt danışmamışam. Bax, ilk dəfə burada danışdım. Söldə bayda görürsən, salam verərsən belə, yoxsa yox? Yəqin ki, bundan sonra yox. Normal olsaydı, hə, amma indi yəqin ki, artıq yox. Məsələn, sənə söz dedi, yoxsa valideynlərə söz dedi, yoxsa nətəri? Valla, danışmaq istəmirəm. Əzəb eləyirsən, düzgün eləyirsən. Çünki bilirsiniz, o da o kişidir, mən qadının kişi haqqında danışmağı düzgün deyil. Sən xətirin, mən dünyaya qədər çox istəyirəm. Bilmirəm nəyə, biləm rəqsaniyə görə deyil, amma nəyə görə, sən, çünki bəlkə də gözümüzün önündə böyüdüyü və görə, hər şeyi biz gördük, yəni damla-damla da belə. Rəqsaniyə xanımın da özü Fazil müəllimdən qabaq çox əziyyət çəkirdi. Valla. Mən yenə deyirəm, Allah valideynlərimizin canını sağ eləsin. Yəni, o kişi olmasaydı, Rəqsanə... Yenə də mən belə dedin, mama... Elə yox, çətinlikdə idi də, o mənada. O mənada. Çox çətin anlar yaşayırdı. Bəli, bəli. Allah heç bir xanımı da arxasız, dayaqsız etməsin. Amin inşallah. Həyat yoldaşı olmayan kişilər, xanım haqqında, ümumiyyətlə, həyat yolda kişisi olmayan xanımlar haqqında da biz söhbətlər də çox yayılır, yalandan da valana, gec gələndə. Bir də bir şey deyim, Allah bilir bəsimdir, qıraqdakıların fikirini danışırım. Gəl də Rəqsana, səhərdən səndən danışıram, Rəqsana gələcək o dalovlu, görək nə olacaq, bütün bunların hamısını görəcəksiniz. Amma mən sponsor olaraq da məlumata keçid edim, suallarım da olacaq ona. Təşəkkürümüzü sponsorlarımıza bildirək bu arada. Bura həmin Zaurun studiyasıdır və ARB televiziyasına baxırsınız, axşam şosu. Qızı buradadır, ana gələcək, Oddalovlu. Beləliklə gecəmizə dostumuz, sevdiyiniz müğənni Rəqsanə buyurur. Xoş gəlib, səfa gətirib. Xoş gəlmişsiniz, keçin orada eyləşin, elə üz-üzə oturaq, söhbət edək. Necəsiz, nə var, nə yox, Rəqsanə? Çox sağ olun, xoş gününüz olsun, hər vaxtınız xeyr olsun. Bütün televiziya tamaşaçılarını salamlayıram. İcazənizlə. Bir qurtumuş su içim, sonra. Çox yaxşı, Allaha çox şükür, hər şey çox normaldır, çox yaxşıdır. Və bugün bir balaca mən gecikdim və onun üçün də tamaşaçılarımızın yəni, şox xəbərlər var səndə, gələndə nəsə açıqlama verirsən. Lazım olan xəbərlər... Nənəmin sırğasını oxşayır, o vaxtda nənəmdə var idi o. Yalan demədən. Allah haqqı, o yumurusu var idi, belə yumuru burada. Altındakı, yəqin nənən göndərir mənə xəbəri. Qızıldı yoxsa? Mən ancaq qızıl taxa bilərim oğlan. Ay, Rəqsanə. Ay, can. Hərdən əsəbləşirəm, nəyə? Deyirəm ki, bu qız vaxtında at oynadırdı, yaxşı mənada. Popülyarlığın lap yüksək zirvəsində idi. Mən sənətə gəldiyim bir gündən, bu günə qədər atı oynatmışam, həmişə də oynadıram. Qulaq az. İndi atı vermişsən bəzilərinə. Arendiyə vermişsən, yoxsa nəyə deyirsən, qoşqudur, yoxsa bilmirəm nə. Niyə verdin, niyə getdin, biraz uzaqlaşdın, niyə biraz soyutdun? Amma qulaq az, getdimsə də Allahıma... Yerin boş qaldı ona görə. Allaha o qədər təşəkkür edirəm. Yerin dolmadı. Dolmadı və bugünlərim... Artıq mən çox az verişlərə çıxmışam, amma artıq Azərbaycandan o qədər toy dəvətlər almışam ki, deməli, həqiqətən də bir insanı tamaşaçı, xalq, bizim insanlar sevirsə və Allah Taala onu qaldırırsa, kim olursan ol, mümkün deyil. Və xoşbəxt o insandır ki, efirdə olmasa da, televiziyaya çıxmasa da, amma o adam həmişə yaddadır və sevilir. Ona görə Allaha çox təşəkkür edirəm, həmişə. Xoşbəxt xanımsan, ikinci dəfə birinə verdim, dedi 50-50. Xeyr, mən xoşbəxtəm və özdə çox... 100-də 100? 100-də 100 həyatda içində yoxdur. 80%?
Yox, mən əslində qadın olaraq, mən əgər qadın olaraq 35-dən sonra ailə qurmuşam, təzədən iki evlat dünyaya gətirmişəmsə və əlbət ki, mən 100% xoşbəxtəm. Ağıllı xanımsan, özü də çox. Nə mənada? Demədin ki, 35 yaşından sonra ailə qurdum, uşağa sahib oldum. Yox, hər adamın işi deyil. Bu da Allahın bir qisməti. Yazısıdır. Sözsüz ki, bizim hər birimiz dünyaya gəlməmişdən öncə bütün hamısı alın yazılır. Yazılır. Və bu da mənim, yəqin ki, bilmirəm, ya anamın, ya bilmirəm, yəqin ki, anamın hansısa bir yaxşılığın... Bu günlərim, bunları mən yaşadır. Doğrudan belədir, Rəqsana. Ana nə eləsə, ata eləsə, o övladlarında özünü neçə ildən sonra da olsa göstərəcək. Bildirir, sözsüz ki. Bəli, düzdür. Bu var, belə danılmaz faktor. Bu var, yəni hər kəsində həyatında düşünürəm ki, belə olur. Çünki birdən insan hər şeyə sahib ola bilməz. Birdən, baxın bir söz deyim, insanlar var ki, çox zəngindilər, nə bilim, hər şeyləri var, heç nəyə ehtiyac yoxdur, amma onların da çatışmayan hansısa bir nəyləriysə var. Rəqsanə, hərdən bayaq bu gözü doldu, bir şeir dedim, ağladı. Səndə də var mı hisslər, toxunur, ağlamaq istəyirsən, amma özünü toparlayırsan. Çox, mən bu şey çox. Baxın, bir söz deyim də. Dünən ağladı, dünən kim ağladı səni? Kim ağladı? Dünən. Yox, sıra gün olub. Dünənlərim... Olub deyirəm də. Dünən evə işçilər götürdüm mən. Onlar oturdular, mən həyatlarından falan danışdılar. Kövrəldin. Hə, mən həmin vaxt özümün o müğənni olmadan öncə və Aysunu o böyütdüyüm çətinliklərim, hamısı bir-bir gəldi mənim gözümü qabağından keçdi. Və düşündüm ki, dedim, bilirsiniz, mən bir söz dediyim, mən ölənə qədər də, ölən bir günümə qədər də həmişə istədiyim hər şeyə nail olacam. Niyə? Baxın, niyə? Çünki mən bugünkü yaşamımdan, bugünkü həyatımdan heç vaxt o sözü məncə efirdə o cümləni işlətməyim... Başqa bir yolda deyim. Yəni, deyim ki, heç vaxt insanlara yuxarıdan aşağı baxmadım. Heç vaxt da keçmişimi unutmadım. Və mən keçmişimdə hansı rəqsanəyəmsə, bugün də həmin adamım. Yəni, heç vaxt da mən şılan kəlimdə, bax, bura gələnə qədər nə qədər iş görüb gəlmişəm. Həyatı süpür, təmizdə, yığışdır, valla deyirəm. Sonra dünənlərin badımcanda olması, doyuğa, lobya, bişirdim, düşürdüm işlərimlə bir yerdə. Onlar deyirlər ki, ay, Rəqsanə xan, onlara deyirlər ki, gedin yatın, siz yorulmuşsunuz. Deyir ki, eşidirdi ki, hə, həyatda işləyirsən sən. Səhər saat 6-ya, 7-ya qədər başım işinə qarışır. Yəni, işləyirəm, yığışdırıram. Çünki, deyir, ağaç nə qədər bar gətirirsə, başını aşağı dikir. Bu mənim... Xasiyyətimdə də mənim... Elə bir yemək varmı, pişirə bilmirsən? Mümkün deyil. Mümkün deyil. Hər işdə. Kəsim, doğruyum, sərim. Qatdama. Hər şey. Fətir. Qatdama, hə, əlbət ki, hər şey. Bu qızın bacarır yoxsa yox? Heç o bilmir nədən söhbət. Fətir nədir, bilmirəm. Fətir yəni lavaş deyil də. O prosto biraz qalın olur. Qalın olur. Mən rayonda böyümüşəm. Mən Aysun indi gözünü açanda da... Anan necədir, bir ondan danış mənə. Mamam çox şükür yaxşıdır. Ayrı qalır, tək qalır. Bacımın oğlundan qalır o. O öz evinə o qədər bağlı adamdır, amma gəlir bütün günü bizim yanımızda olur. Ona qəşə yemək pişirmələri var. Hə, belə mamadan keçib də mənə. Təbii. Mən ümumiyyətlə, əsəbləşəndə enerjim daha çox olur. Kimsə mənə əsəbləşdirsin. Mən də. Dayanmıram, işləməkdə. Sən deyiləsən. Mən ağıldasan. Efirdən öncə biri montajçı mənə biraz əsəbləşdirdi. Bir qalardın. Hayflarım bir dənə çoxsən Allah. Aləmi qatdım bir-birinə. Deməli, bir dənə, iki dənə şeir hazırlamışam birini. Qulaq at. Aysuna qışqıran gibi belə. Ay, maman, sən o dərmanları var. Azı heç biraz özvə gəl. Yox, mən dərmansız, sağsız əsəbləşirəm. Təsə əsəbləşdirirlər. Deməli, şeir yazıb. Sənin şeirvi tutub buna yazıb. Bunu da ona yapışdırıb. Deyir, amma bu ayrı, o ayrı. Bir tərsin olub bayaq. Yox, düzüydü, düzəltdim. Montaj eləmişəm hər şey. Güya montajçı götürmüşəm. Kül... Elif gəlibsən o şeiri, yazıb gəlibsən. Necə? Yazıb gəlibsən şeiri, hələ yazacaqsan. Yazıb, hazırlamışam özüm, nəsə danışam. İçim özüm yandırır, çölüm nə bilim, neynir, nə. Gəl, Rəqsanə, gəl, bir kompozisiya quracam sənə. Gəl, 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 gəl. Hə, bəs nə? Biraz da şıxları... Romantik eləyim. Romantik eləyim. Mikrofon hansını gətirim? Ürəyin nə istəyir, obisini götür. Obisini qoy da yerə, iki mikrofon nə isə Rəhmətdin qızı? Sən də sual verdim. Da qutardı sualım verməyim, sən bir dən yeri tut özüvə. Şeir yazmışam sənə.
Bilirsiniz de planı verəndə. Otururuq. Oy Allah. Aha. Niyə ağladın? Niyə? Nə toxundu sənə? Kövrəkdin anlamam. Neçə ay bundan oxuduğun mahnı demək toxunarmış sənə. Sən ağladarmış. Bəzən... Yetim yesir edərmiş. Bəzən həyatımızda... Hansı sözlər səni biraz toxundu? Ümumiyyətlə, mən bir söz deyim də... Deyim ki, bilirsiniz, mən ailəli bir adamım. Sevgi falan tərəfdən yox. Mənim 4 evladım var, amma Aysun mənim üçün başqadır. Və ay ürəyim... Ona nəsə pis olanda sənə də pis olur, ha? Sözsüz ki, yəni... Anasız, təbii. Həyatda ümumiyyətcə bir söz deyim. Heç kimə arzu etmirəm ki, valideynlər evlatlarının... həyatında olan hansısa bir şeylə sınağa çəkilsinlər. Çətinlikləri görsün, ha? Və mən arzu edirəm ki, bütün evlatlar xoşbəxt olsunlar. O hansı söz, ay ürək, o getməyə hazırlaşır. Hə, istər-istəməz o söz mənə toxundu. Bəli. O çoxdan fikirləşirmiş, üst-örtül deyirəm, o planı çoxdan qururmuş. Yəni, o da belə oldu. Qismət. Qismət, ay isə. Qismət, bu haqda... Qismətdən artıq yemək olmaz, elə mi deyirlər? Həyatda hər şey ola bilər, hər birimiz Allahın bənd Nə yolu keçir, nə çətinliyi? Mütləq. Bala. Mütləq. Ana nə əziyyət çəkir? Bala. Həyat budur. Nənə, ana, bir də övlad görürsünüz. Həyat budur, amma insan bütün həyatda yaşadıqlarınla artıq təcrübə toplayırsan və artıq həyatını qurursan, həyatda insan... Hələ yaşamaq... Həmi də həyatda hər birimiz, hər bir şeyə hazır olmalıyıq. Bu həyatdır, hər şey ola bilər. Əsas odur ki, bu günlərim hər şey çox normaldır. Gözəldir. Və mən bütün, mən ömrümün sonuna qədər... Kimin belə qızı var? Kukula deyək, kukula. Və evladlarım... Yüzü yalvaracaq, gəl görüm bura. Həmişə mücadilə aparmış. Gəl bura görüm. Və indi Aysunla duet oxuyacam, yeni bir duet. Yox, yox, gəl bura sənə. Kesən dəfə ana, bala... Qulaq asıq olacaq. Biraz öncə uşaqlarla danışdım, dedim ki, bizim bir dənə hadisə hoqqamız var. İndi nə olacaq? Onu keçən dəfə Aysu ilə eləmişdik, bu dəfə səndən eləyəcək. Gəlsin. At nədir? Bir dəyə qulaq, at nədir? O şey istirəm indirir. Ay, yox, yox, ay, şey, yox, onun təzliyi var, o elə, o atam ilə qızdır səndə. Mən o, bu atam indirdiklərindən deyiləm, amən. Yəni, biləsək, onlar milyon dənə atam inirlərdə düşürlər də. Mən səni görmək istəsəm hara gəlim Heç olmasa bir konuma tora gəlim Aysunun adresindir onlara gəlim Mən səni görmək istəsəm hara gəlim Mən səni görmək istəsəm hara gəlim Yoxsa durum dalınca toylara gəlim Məcbur edirsən həmin zaura gəlim Çağırdım, gəlib çatmışam Zəngimi açmadım, haqda yatmışam Aldadım, çağırdım şəhərə məni Bir aşkı pis günə qoyub mədəmi Aldadım, çağırdım şəhərə məni Bir aşkı pis günə qoyub mədəmi Sen hara gelim, derdimi görmeyi istesem hara gelim.
Deyilsən ki səni görməyə hara gəlim? Deyilsən ki səni görməyə hara gəlim? Sənin məqsədin oymuş mən zara gəlim. Pulum da yoxdur qayıdım sonra gəlim. Qayından çağırdın gəlib çatmışam. Zəncimi açmadın parkda yatmışam. Aldadıb çağırdın şəhərə məni. Ev aşkı pis günə qoyub mədəmi. Mən səni görmək istəsəm hara gəlim? Heç olmasa bir konum at, ora gəlim. Aysunun adresin ver, onlara gəlim. Məcbur edirsən həmin zaura gəlim. Məcbur edirsən həmin zaura gəlim. Mən səni görmək istəsəm hara gəlim? Mən səni görmək istəsəm hara gəlim? Könlümü vermək istəsəm hara gəlim? Dərdimi bölmək istəsəm hara gəlim? Deyirsən ki səni görməyə hara gəlim? Deyirsən ki səni görməyə hara gəlim? Sənin məqsədin oymuş mən zara gəlim. Pulum da yoxdur qayıdım sonra gəlim. Ay Çingiz, çağırır ama ünvanı... Kolundan çağırır, gelmişim parkta kaldım. Çingiz'e halal olsun, valla. Konum atıydı. Bu kadar partlattınız ha, bütün sosyallarda. Deyim ki, inanın, ondan sonra toy teklifleri gelirdi. Zeng edelim Çingiz'e ki, Çingiz bizi toya istiyor. Beraber. Mövzuydu ki, mamam nevesidir. Çağırıp ki, gel Bakı'ya her şey yaxşı olacak, gelmişim. Tapamışlar, aşkı da yedi, sizler yazdıkça. Evinin bağını da konumu atmıyor. Hiç yerinde konumunu atmıyor. Bildin ki bugün efirde. Bəli. Bura gəldin. Mahnı yazılmağına görə Rabil qardaşımıza təşəkkür edirəm. Çox sağ olsun. Rabil Səfərli qısa zamanda mahnı özümdən 3 dəqiqə qabaq gəlib cavab verdi. Bilirəm, bilirəm. Təzə getdi Rəqsanə xanım gəlir. Hökmən ona bir mahnı yazmalıyıq. Deməli mən bir söz deyim. Həqiqətən də deyirəm ki, mənə yazılan bütün mahnılar, yəni indi burada duran bütün cavan oğlanlarımız, cavan xanımlar, burada çalışan hər kəs. Bunlar hamısından soruşsan Rəqsanənin mahnıları hamı əzbərdən deyəcək. Deməli, mən o qədər xoşbəxt bir insanam ki, bütün yazılan mahnılarımın hamısı çıxdığı bir gündən bugünə qədər hit olub və bugündə yenə də mahnılarım istənilir və hamı dinləyir. Nə gözəl bu. Hər sənətçiyə, hər müğənniyə bu qismət olmur. Təsəvvür edin ki, deməli, hansısa bir naxış var da məndə. Superdir. İfalarınız hamınız gəl, səni aparıcı eləyəcəm. Gəl, dur orada. Xanımdan qəşəng hava haqda məlumatı verən aparıcı olar. Keç ora. Arxaya yağış verin, dostlar. Keç bu tərəfə. Belə. Aha. Heç bacarmaram. Mən nə deyəcəm onu elə, düz dur. Arxaya yağış verin, ya da dolu verin. Sabah deməli, sabah ay neçəsidir? Neçəsidir? Altısı. Sinoptiklərimizin verdiyi xəbərə görə sabah. Yox, yox, günəşli hələ, günəşli hələ, qoy birinə yağışı deyim, sonra sən də günəşli. Mənə bə, orada yazmırsınız sözləri. Bu da tapdığını verir, mən dediyim evdə. Qulaq az, sən tap o yağışı. Sözləri yazın, da oradan oxuyum. Yox, qulaq az, sən mənə deyim. Sabah hiç cümləni qoşub deyəməyəcəksən. Telefonda bıdı-bıdı-bıdı bütün gün danışırsan, ətər. Qulaq az, sinoptiklərimizin yağış yağır, arxaya bax, sabah belə yağış yağacaq. Nə deyim? Sinoptiklərimizin verdiyi xəbərə görə sabah. Verdiyi məlumata görə sabah Bakıya yağmurlu, necə deyəyim? Görsə necəsini tutuzuram. Belə deyək, qulaq asım. Bakıda və bölgələrimizdə yağmurlu hava şəraiti gözlənilir. Belə deyək. Mən keçim bu tərəfə. Adı giriş elə deyim, sabah. Elə oradan elə başlayayım. Sinoptiklərimizin verdiyi məlumata görə. Salamlaş birinci. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Sabah iyunun 5-inə görə. Mənə çaşdırma tam mənə. Ha, yaxşı. Çəkirsiniz. Gülməli deyəmə, ciddi deyə, qəşəkdir. Görəm düşürmü? Şəkili nətər düşür, şəkili qalmamış şeydə, efirdə. Axşamınız xeyir olsun. Uzatma. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Sabah sinoptiklərimizin verdiyi məlumata görə Bakı şəhərində yağmurlu hava gözlənilir. Belə eləmə. Həyəcanlandım. Eləmə. Sinoptiklərimizin verdiyi xəbərə görə Bakıda və Abşeron yarımadasında yaxşı hava buludlu olacaq. Düz deyək sənə. De görək. Axşamınız xeyir olsun. Olsun, toy aparmır sarı, havaq da məlumat aparmır. Axşamınız xeyir olsun, sabah sinoptiklərimizin verdiyi məlumata görə. Ciddi biraz, ciddi. Gülməm, belə nədir? Adam, mən müğənniyə, mən aparcılıq mənimdir. Allah haqqı qəşən yaraşırsam. Yalan demə. Sabah Bakıda və Abşeron yarımadasında hava yağmurlu keçəcək, yaxsa dolu yağacaq, nə bilin, yağış yağacaq.
Getdik. De yaxşı, ciddi olun. Bağalar niye gülür ki? Axşamınız, axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Sinoptiklərimizin verdiyi xəbər. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Sinoptiklərimizin verdiyi məlumata görə sabah Bakı və Abşeron yarımadasında hava yağmurlu keçəcək. Yağmurlu keçəcək. Dedim, düz dedim. Düz dedim. Nəsə, keçək reklamlara, bunu hər biraz öyrətmək lazımdır. Reklamlar. Rəqsanə qızı ilə gəlib, özlərinə də konfet gətirib 3-4 dənə. Da bunu doldurub gətirəydin də. 3 dənə konfet gətirib. Yox, ada, bunu indi burada çay içməyə qoydular. Niyə gətmirəm ki, qurbandır hamısı sənə konfetlərin. Yeni ifalarınız var mı? Var, bəli, var. Ekskluziv. Aysunla duetlər hazırlayırıq və inşallah klip çəkilişlərinə başlayacaq. 4-5 mahnımız olacaq inşallah Allahın köməkliyindən. Ana bala. Bəli, hə, sadəcə olaraq hal-hazırda mahnılarımız hazırlanır və tədqiqə təqdim edirik. Gəl görün bura, qız. Gəl bura. Sən mənə ərdə fayağı qaldırdın, mən qorxuram. Nədən qorxursan? Mən deyirəm, görüm, indi nə olacaq? Biz illərin dostuyuq, ananın neçə ildir. Yaxın dostlarından biri mənəm, sonra səni tanıdım. Balacıydım bir belə, indi böyüdüm, maşallah. O, efirdə Aysunu verdiyin. Ay Allah, baxdım ki, hər yerdə bütün var görüntülər. Bu arada çox sağ ol, zaman oxumuzu da düzəltdirmişdin orada. Evdə, indi bu dəqiqə Şah Abbasın qızı kimi yaşayırsan, maşallah. Ondan da gözəl yaşayasan. Allah razı olsun, çox gəlsin, sağ olun. Gəlsin, ekskluziv olacaq bizdə ilk dəfə. Duyetimiz gəlir. Mən deməmişəm, vallah deyirəm. Gəlsin, oxuyasın. Vallah hazır deyil, Zaur. Vallah sizə niyə... Mənim efirimdə oxumalısan. Zaur, sizə niyə solmuyor? Təqdim olunsun. Super ifa. Trenddə olacaq, seviləcək. Sözlər də gözəldir. İnşallah, mən buradan İfrata çox təşəkkür edirəm. İfratındır. İfratındır və həqiqətən də çox sağ olsun. Çox gözəl bir bəstədir. Mən İfratın bir çox mahlarına müraciət eləmişəm və aranjmanı dəyişmişəm. İlkin, çox sağ ol, əzizim, var olasan aranjmanlarımı. İlkin edir, sağ ol. Mən yeni mahnımı da ilkinə. Mənim bir çox mahlılarım üzərində İlkin çox sabahlı, çox peşəkar bir insandır. Gözəl də ifaları var, mahnılar var. İndi İlkinlən yeni Elçin Məhərimov və İlkin Həsəndən çox yeni bir mahnı gəlir. İnşallah ki, ayın sonu təqdim eləyəcəm. Bax, ona tam əminəm. İnşallah ki, ekskluziv olaraq elə burada ifa edərəm. Amma mahnı çox gözəl. O sözlər də deyir ki, iki yerə ayırdı. Necə idi? Bizi eşq iki yerə böldü. Böldü. Yenə getdin, düşdün evə sən. Yəni, çölə getdin, yenə gəldin, evə düşdün. Çölə düşdüm, evə sən. Hə də, yəni. Sən niyə çölə düşürsən, sən həndə evdəsən? Mən yox, ey qalan alım. Mənim hər şeyim bombadır, zordur. Sərdə mahnıdan gedir. İdədən ətirlər verirəm sizə. İdə Azərbaycan brendidir. Xanımlar üçün özəldir, özəl. Qalıcı iyisi var və xanımlar bəylər üçün təbii ki, nəzərdə tutulub. Rəqsanə, rəfiqələrin varmı bu sferada və şu aləmdə? Gəlib gedirdilər Moskvaya, görürdüm. Qonaqlıq verirdin yaman, sonra da qırğınlar oldu. Yox, qırğınlar deyəndə bir nəfərin olmuşdu, danışmaq artıq lazım da deyil. Deməli, mən hamından çox gözəl münasibətim var. Hamı ilə salam, sağ ol. Həmişə də yazışırıq, danışırıq və görüşürəm də. Hər kəsdən çox normal, çox yaxşı münasibətim var. Heç kəsdən mənim heç... Ən yaxın dostun varmı şu aləmdə? Şu aləmdə dost olmur. Olmur. Niyə, Rəqsanə? Özdə, burada heç olmur. Niyə? Güya haradasa var, olur. Var. Məsələn, Rusiyada orada çox fərqlidir hər şey. Şu aləm. Şu aləmi də elə hər şeydir. Yəni, ən nə o deyil belə, ən o çətin, ən nə varsa bizim sənət üçün. Bu sferadadır. Bu sferadadır. Biz, mən nə bilim... Ağzın qan ola yerə... Mümkün deyil. Mümkün deyil. Mümkün deyil. Bir də ki, Allah göstərməsin. Bir də bir şey var da, deməli... Kiminsə bir yaxşı bir pullu kişisi var və yaxud kiminsə o kişisinin restoranı var və yaxud nə bilim onun nə isə var. Bütün bir çoxları var ki, bunlar artıq komanda şəkilində yığılırlar, tökülürlər onun yanına. O müğənninin yanına. Ay vay olsun ki, onun bir balaca bir problemi olsun. Ayağı büdürəsin. Bir dənə adam gələ bilməz. Tapa olmayacaq. Hə, harada kimin yaxşı bir az pulu olsun və yaxud adamı olsun və yaxud nəsə görəcəksən ki, barmaq sayası, nə bilim, biri bəstəkar, biri aranjman, biri stilist, biri, nə bilim, makyaj eləyən, o ancaq bütün gün onun yanında olacaq. Kimsə öz, indi caban çox uşaqlar öz gücünə qalxırlar, oxuyurlar, gör bir dənəsi. Gedib onu hansısa bir yanında olarmı? Mümkün deyil. Özdə ara vurmaq,
hələ bir o birisi o sevgili ilə qadınlar arasında girəcəklər, onlara qırdıracaqlar. Gör sən bilmirsən. Vay, sən dolu belə. Mən həmişə kişi olmuşam, əzizim. Nəyi danışım? Nəyi qoyum, nəyi danışım? Danışım. Çox populyar bir müğənninin evində biz Ayzaur çəkirdik o vaxtlar. İlk dəfə bunu efirə deyirəm. Nəysə, həmin müğənninin evində çəkiliş eləyirəm. Həmin yerə də bir müğənni gəlib. Əməkdar artistdir, onun yanında da yoldaşı gəlib. Yoldaşı baxıram ki, yanında xanım ola-ola, evinə gələn adamla nəsə o məsələ. Gözləşir. Nənələr demiş, gözləşir. Nəsə gözləşirlər. Dedim, bu nə inir, nə? O da subaydı, evinə getdi. Sənin dəki gözündən qıl da qaçmaz, ha. Subaydı, dedin adını deyəcəm sənə biraz reklam arası. Dedim, bu qırğın düşəcək. Elə də qırğın düşdü. Çəkilişdə. Bən neçə kif vermədiniz? Da onu vermək yaxı. Senzura var. Bax, bir səbəb. Senzura var. Bən qulağa bir səbəb. Saç yolmanı mən efirə verir. Saç yolmanı verməzdin də. Amma sabahlarım indi gəl onlara efirə çıxır, gör nədən danışacaq. Ay, sağ ol. Namus qeyrətdən dəm vuracaqlar, dərs keçəcəklər hamıya. Təsəvvür elə. Kimdə nə yoxdursa ondan danışır. Kimdə nə yoxdursa onu, bir də mənim yalımdan bir səndən çıxmır, sənə deyim. Şamaxıda bir çəkiliş elədi, ya Allah rəhmət eləsin, Qədir Ustam o qədər. Demirəm də yadındadır, sən, həqiq o çəkilişlərdən elədi. Valla, o gözəl bir tarixə çevirdi. Allah rəhmət eləsin, böyük sənətkarımız. Sən Şamaxıda... Deməli, mən oturmuşam, Rəqsanə xanım oturub, Qədir Ustam o oturub, sonra kimlər var idi? Elnar Abdullayeva qonaq çağırmışdı da bizi. Sağlam ol. Elnar Abdullayeva. Orada, çəmənlikdə biz gördük külü çiçəyi sonra da. Ay, Rəqsanə, aləmsən sən. Yadımdan çıxmır, eyvallah. Yadımdan çıxmır. Elə bir ki, evdə oturub söhbət edirik. Bir də çay gətirək, get bir də iskən çay getirək. Harada, burada, harada tanıyıram. Demirəm, bax, burada, harada. Ya, yeməksə, pişirməksə də varmı? Valla, hər şey bacarıram. Çoxsa nə olsun, yəni gəlir ailə qurur? Yox, yox, yox. Yaxşı, sən Allah, nə olsun, ailə qurursan deyən elə şey, öz qadın olmağını itirməlisən. Sən qadınsan, hər şey bacarmalısan. Mən sizə bir söz deyim, valla, bu müğənilərin adı pis çıxıbdı, amma valla müğənindən yaxşısı da yoxdur. Mamam pis deyir də, deyir müğənilər belə var. Yox, indi mən sizə bir söz, birinin badına hamı getməsin də, o da var. Yəni, ümumi danışmır qalqa? Ümumi danışmır, danışmır. Ana, valla sizdən soruşum, Ürəyevski-də müğənni varmı Azərbaycanda? Xoş deyirsiniz. Mən ümumiyyətən tək Azərbaycanda yox, heç bir yerdə öləcəyim bir müğənni yox. Ürəyin gedir də, xoş deyirsən, məsələn, avazı, səsi, xoşunuza. Camahasın bizdən ötər ürəyə gedir. Mən yox, namına ürəyim gedir. Mən belə deyim, mən valla bir çox müğənlərə qulaq asıram. Dinləməyə əlbət ki Prosto gəli, olur, bəli, baxıram. Yox, həsət aparmıram heç kimə. Olar məhzət aparsın. Dur, oxu, zaman sahə həsət aparsın. Nə oxuyarsın? Alın yazım oxuyaq. Təzə mahnılarındandır? Yox. Yaxşı. Sevilən mahnılarındandır, 30 milyonluq baxışı var. Yaxşı. 30 milyon haradayım, buradan yoxsa? Belə deyim, Gürcüstan da trenddə birdə idi, Rəsiyada trenddə 12-də idi, bəli. Azərbaycanda trenddə birdə idi. Hətta bunu deyim ki, orada kommentariyalarda yazırdılar ki, bu qızın burada nə işi var Rəsiyyə trendində. İndi orada olan həmətənlərimiz dinləyirdi ona görə, bəli. Üç ölkədə trenddə olduğuna görə artıq 30 milyon baxısı var. Qoy trenddə olan mahnı bizim efirə də oxunsun da. Gəlsin İfa. Gəlin görə neçə nəfər var hələ ki? Harada? Göndərək həmin o nənələrin, babaların oynadıqları rəqsləri efirə. Artıq göndərmişsiniz. Aha, buyurun, baxağın. Bir dəqiqə, bir dəqiqə, axırdan ikinci, kesin dəfə etmişdim bunu, bu dəfə deyir deyəcəksən. O ailəyə televizor göndərək. Göndərək də. Baş üstə deyir, o dəqiqə görürsən. Göndərək, problem. O ailənin, baba, görürsən, televizor köhnə dairək sənə. Xaladinik də lazımdır. Onu da üstü verirsən. Hə, köhnədir, bax, köhnə xaladiniklərdən. Soyuca göndərirsən televizor da. Hə, göndərək. Neçə günə? Sabah. Hara lazımdır, göndərək. Verin, Azərə verin, Nigara verin. Allah ürəyə görə verirsin, heç nə demirəm. Biraz sonra nələr olacaq dostlar? Rəqsanə xanımdan növbəti bir ifa da təqdim olacaq. Mən sponsorluqda məlumata keçid edəcəm.
Teşekkürler sponsorlarımıza. Özetimiz de var. İndi Rəqsana xanım sonunda bir güzel ifa okuyacak, təqdim edecek. Gelişine göre minnettarım. Hoş oldum. Çok sağ olun. Çok sağ ol. Minnettarım. Ben size teşekkür ederim. Bütün ayırbanın kolektivine teşekkür ederim. Başta da size. O bizi kızı da çağır. Üç nefer olsun. Bir evden, bir ocaqdan üç oxuyan. Ayın 28-ci Yağmur'un doğum günüdür. Doğum gününde de onun klip təqdimatı olacak. Mənə yazmışdı Zahir əmi, belə Zahir əmi. Ona göre Allah koysa yele yəqin ki onda İnşallah efirlərə çıxar. Sözsüz ki bütün rəhbərliyə, burada çalışan herkese minnettarım. Teşekkürler Rəqsana xanım. Sabaha kadar görüşmek ümidiyle dostlar.